Almanya'nın Ludwigshafen şəhərinin rəhbərliyindən ibarət nümayəndə heyəti Sumqayıt şəhərinə səfər edib. 1977-ci ildən qardaş şəhərləri olan Sumqayıt və Ludwigshafen bir sıra məsələlərdə əməkdaşlıq edirlər. Qonaqlar öncə ümummilli lider Heydər Əliyevin abidəsini ziyaret ediblər. Almanya'nın Ludwigshafen şəhərinin merinin birinci katibi Klaus Dinmenger bildirdi ki, Sumqayıt şəhəri ilə bağlı bizim bir sıra yeni layihələrimiz olacaq və sıx əməkdaşlıq edəcək. Qonaq onu da bildirdi ki, Sumqayıt şəhərində ikinci səfəridir və şəhərin inkişafı ona xoş təsirat bağışlayıb. Ich bin jetzt zum zweiten Mal hier in Sumqayıt. Sumqayıt'a artık ikinci dəfədir səfər edirəm. Çox böyük təəssürat altındayam. Azərbaycan inkişaf edir və gördüklərimiz bizə pozitiv təsir bağışlayır. Mən bilirəm ki, hər iki şəhər rəhbərliyi tərəfdən maraqlı ideyalar var. Bir sıra layihələrlə bağlı Sumqayıt'la Ludwigshafen arasında geniş əməkdaşlıq mövcuddur. Son illər ətraf mühitlə bağlı layihələr həyata keçirmişik. Mit dem Oberbürgermeister werden wir sprechen über die Zukunft. Daha sonra Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov qonaqları qəbul edərək masa ətrafında fikir mübadiləsi aparıb. Eldar Əzizov qonağa şəhərdə gedən yüksək inkişaf və Sumqayıtın günü-gündən abadlaşdırılması, iqtisadiyyat və sənaye sahəsində tərəqqidən söhbət açıb. Gül Əlquliyeva, Elbrus İsmayılov, Dünya TV.